Milli Məclisin rəhbərliyi səviyyəsində uşaq pulu ilə bağlı işçi qrup yaradılıb. Bu sözləri reportaja açıqlamasında Milli Məclisin İnsan Hüquqları Komitəsinin sədr mavini Tahir Kərimli deyib. Deputat bildirib ki, parlamentin payız sesiyasında xüsusi komitədə uşaq pulu məsələsi müzakirə olunacaq. Məni də həmçinin işçi qrupun işində iştirak etməyə dəvət ediblər. Hesab edirəm ki, uşaq pulu məsələsi çox vacib məsələdir və bu məsələ tezliklə öz həllini tapmalıdır, deyə Tahir Kərimli qeyd edibdi. Şairə Nazilə Səfərli son zamanlar gənclərin boşanma xəbərlərinə qalmaqal yaradacaq reaksiya veribdi. Oxazın məlumatına görə bu barədə Instagram hesabında öz fikirlərini bölüşən şairə bildirib ki, evlənmək qonaq getmək deyil. Son günlərdə gündəmi zəbd edən boşanmalar bir ana kimi məni də narahat etməyə bilməz. Əziz gənc dostlarım, evlənmək çox asandır, ev olmaq isə çətindir. Səbir, əzim, sədaqət, ən nəhayət sevgi ilə ev olur adam. Nə ev alırsınız, nə cehiz, nə də paltar. Bütün yükü valideynlərə yükləyirsiniz. Ürəyiniz istəyən insanla da evlənirsiniz. İndi heç kimi zorla evləndirmək olmur. Evlənmək qonaq getmək deyil. Evlənmədən öncə yaxşı düşünün. Sizin boşanmalarınızın bədəlini ən çox valideynlər ödəyir. Biz sizi böyütmürük ki, siz bizə dərd verib qocaldasınız. Ağlınızı başınıza yığın. Qoy izdivacınız gec olsun, amma yarımsıq qalmasın. Sərtləşdirilmiş xüsusi karantin rejiminin tətbiq olunduğu 13 şəhər və rayon üzrə bir dəfəli ödəmə 190 manat almaq hüququ yaranan 278 min şəxsin siyahısı artıq aidiyyatı banklara göndərilib. Oxaz xəbər verir ki, bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin İctimaiyyətlə Əlaqələr və Kommunikasiya Şöbəsinin müdiri Fazil Talıbov məlumat yayıbdır. O bildirib ki, yaxın günlərdə ödəmələrin verilməsinə başlanılacaq. Vəsait vətəndaşların may ayında bir dəfəli ödəməni almaq üçün banklar tərəfindən verilmiş bank kartlarına köçürüləcək və bu barədə onlara rəsmi məlumat göndəriləcək. Bir dəfəli ödəmə aprel-may ayları üzrə 190 manat almaq üçün onlayn müraciət edərkən qeyd etdiyi faktiki yaşayış ünvanı Bakı, Cəlilabad, Gəncə, Masallı, Mingəçevir, Sumqayıt, Yevlax şəhərlərinə və Abşeron, Bərdə, Göranboy, Göygöl, Xaçmaz, Salyan rayonlarından olan işsiz və xüsusi karantin rejimində gəlirini itirən qeyri-formal çalışan az təminatlı şəxslərə veriləcək. Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərovun həyat yoldaşı Ruhəngiz Heydərova Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin elan etdiyi tenderin qalibi olubdur. Qafqaz İnfonun xəbərinə görə bu barədə elektron satın almalar portalına istinadən sosial şəbəkələrdə məlumat yayılıb. Mərkəz 2020-ci ilin fevral ayında ofis yerinin icarəsi üçün tender elan etmişdi. Avqustun 11-də açıqlanan tenderin nəticəsinə görə qalib Heydərova Ruhəngiz Muxtar qızı olubdur. Dövlət qurumu olan Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin ofis yerinin icarəsi üçün ona 48.840 manat ödəyəcək. Ruhəngiz Heydərova məxsus və mərkəzin yerləşdiyi bina Mikail Hüseynov küçəsi ev 63 ünvanındadır. Xatırladaq ki, Ruhəngiz Heydərova Seul Bakı Azərbaycan Koreya Mədəniyyət Mübadiləsi Assosiasiyasının sədri və Yeni Azərbaycan Partiyasının Qadınlar Şurasının üzvüdür. Tanınmış aparıcı Günel Həsənzadə saçlarını kesel qırxdırıb. Biqaz xəbər verir ki, o yeni görünüşünü Instagram hesabında paylaşıbdır. Banu verilişi ilə tanınan aparıcı buna görə narahat olanlara açıqlama verib. O bildirib ki, saçlarını kesel etməsinə səbəb onların yanması olubdur. Rahatlayın, səbəb odur ki, saçlarıma rəng qoymaqdan canlılığını itirmişdi. Karantində rəngi özüm qoyduğum üçün yaxşıca yandırmışdım. Bu yüzden kesel etmək qərarına gəldim. Thank you.
Pandemiya dönəmindən bu günə kimi 20-yə yaxın seçicimə 190 manatlıq bir dəfəli ödəməni almaları üçün köməklik etmişəm. Bu sözləri Konkretas saytına açıqlamasında deputat Naqif Həmzəyev deyibdi. Xüsusilə bəzi vətəndaşlar var idi ki, onların adına hansısa bir əmlak iş yeri görsənirdi və yaxud hansısa sənədlərdə problem olurdu. Mənim xatirimdədir ki, 20-yə yaxın seçicinin bu istiqamətdə problemlərini həll etməyə köməklik göstərmişəm. Daha sonra bu səbkidə müraciətlər getdikcə azaldı və bugün demək olar ki, yoxdur. Ancaq bəzi vətəndaşlar oldu ki, onlar 190 manat ödənişin verilməsi üçün nəzərdə tutulan kateqoriyaya uyğun gəlmədilər və təəssüf ki, biz onlara heç bir köməklik edə bilmədik.